Meşhur müğenni Selena Gomez şahsi Instagram sayfasında təbii fotosunu paylaşıb. İlk adın Woman Hit Ruya istinadən verdiği xəbərə görə pop ulduzun makyajsız dağınıq saçlarla və yuxulu halda yatağında çəkdirdiyi həmin foto bir günə 8 milyondan çox like toplayıb. Mən həmişəki halımla deyə Gomez öz şəklinə şərh edib. Pərəstişkarları ulduzu səmimiliyinə və cəsarətinə görə alqışlayıblar. Şərh yazanlar arasında Hollywood aparıcısı, dırnaq ustası Tom Batik və müğənni Julia Michaels də var. Bəziləri Gomez'in üzgün göründüyünü yazıb. Bu üzgünlüyün səbəbini onun keçmiş sevgilisi Justin Bieber'in Hailey Baldwin'lə evlənməsində görənlər də olub.